Gürcistanın Azərbaycanlıların kompakt yaşadığı kəndində Türkiyədə qətlə yetirilən qanuni oğlu Nadir Səlifovun yaxın adamlarından hesab olunan şəxs güllələnib. Manşet.az istinadla xəbər verir ki, hadisə Qardabani rayonunun Qaratəhlə kəndində baş verib. Kriminal aləmdə Təhtəli Canpolat kimi tanınan şəxs Range Rover markalı avtomobillə gedərkən ona 20-dən artıq atəş açılıb. Bu zaman avtomobildə olan kriminal avtoritet ağır yaralanıb. Yaralı təcili tibbi yardım briqadası tərəfindən Rustavi Mərkəzi Xəstəxanasına çatdırılaraq təcili əməliyyat olunub. Klinika xəstənin vəziyyətinin ağır olduğunu bildirir. Hazırda Qaratəhlə kəndində hadisə yerində ekspert kriminalistlər işləyir. Hücumun motivi məlum deyil. Lakin yerli sakinlər hadisənin qisas zəminində baş verdiyini ehtimal edirlər. Gürcüstanın Daxili İşlər Nazirliyindən qeyd olunub ki, faktla bağlı Cinayət Məcəlləsinin 19-108 qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb.